Salam dostlar, bu gün gəlmişik, bir dənə hud var. Qədimi huddular, domotorə işləmir. Bunu açırıq, servis eləyək. Açmışıq, hudu qoyduq yerə, açırıq, görürük motorların nə vəziyyətdədir. Motorların vəziyyəti xarabdır. Qırpaç eləyiblər, bunlar gəl servis eləyək. Əli vermişik ağa Əli Rıza yavaş-yavaş məşğuldur, açır. Əli Rıza balam tez-tez aç. Usta Əli Rıza, Usta Əli Rıza bax mənə. Usta Əli Rıza məşğuldur. Tez-tez balam sən aç işinə. Dostlar açdıq, motorların servis elədik. Bu çıraqlarıdır. Bu da fənləri işləyir. Bu da bu biri doğrudur. İndi bağlayaq.